Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminlər var. Bu rubrikamızda ən çox istifadə olunan bu texnoloji terminlərin qısa izahını təqdim edirik. ROI nədir? Azərselin təqdimatında TechTerms rubrikasını izləyirsiniz. ROI ya da tam adı ilə Return on Investment, investorun yatırımından əldə etdiyi qazancı ifadə edən termindir. Bu ölçü forması investisiyanın gətirdiyi gəliri digərləri ilə müqayisə etmək və yatırılan pulun nə qədər gəlir gətirdiyini öyrənmək üçündür. ROI-ni öyrənmək üçün biznesə qoyulan yatırım onun gətirdiyi gəlirdən çıxılır. Daha sonra bu fərq yatırılan investisiyanın miqdarına bölünüb yüzə vurulur. Nəticədə isə ROI göstəricisi faiz nisbəti ilə ortaya çıxmış olur. Bu ölçü növü asan formada göstərici almağa imkan yaratsa da yanıldıcı ola bilər. Misal üçün, əgər bir nəfər 2010-cu ildə pizza restoranına 1000 dollar yatırım edib, 2011-ci ildə öz hissəsini 1200 dollara satırsa, buradakı ROI aradakı 200 dollarlıq fərqin yatırılan investisiya nisbətinin 100-ə hasilinə bərabərdir. Buradakı ROI 20% təşkil edir. Digər bir tərəfdə isə həmin adam başqa bir restorana 1000 dollar yatırım edib, 2014-cü ildə 1400 dollara satırsa, buradakı ROI 40% göstərici ilə ikinci restoranın daha gəlirli investisiya olduğunu irəli sürür. Amma undulan məqam birinci biznesin 1 ilə, ikincinin isə 3 ilə göstərilən nəticəyə gəlib çatmasıdır. Ona görə də investorlar yatırım və hesablama prosesində təkcə ROI-nin göstəricilərinə görə hərəkət etmir və bu ölçü üsulundan ancaq spesifik mövzularda kömək alırlar. Daha çox faydalı məlumat və terminlər öyrənmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın.